Aprelin 3-ü cümə günüdür. Cüməniz mübarək olsun. İnşallah. Mən dua eləyəcəm. Hər sözlərimdən sonra amin deyin. İş duamız budur ki, Allah İmam Zaman ağanın zuhuru təcil eləsin. Ağanın əsgərlərindən bizləri layiqli bilsin. Quran-ı Kərimdə ayə var ki, Allah orada deyib ki, siz dua edin ki, mən sizin dualarınızı qəbul edim. İnşallah bu cümə günü biz dua eləyək ki, bizim dualarımız qəbul olsun. Allahın verirəm Peyğəmbər Rasulullahın hörmətinə. Bütün xəstələrimizə acil şəfa ver. Allaha an verirəm Peyğəmbər hörmətinə. Səhər-səhər dururlar, iş dalınca gedirlər. Allah onların ruhsuzun, bərəkətin bol eləsin. Mərdim azardan, böhtandan, şərdən uzaq eləsin. Allaha an verirəm Peyğəmbər hörmətinə. Borcu olanlar var, borcun qaytarmağa onlara kömək eyləsin. Allaha an verirəm Peyğəmbər hörmətinə. İşsiz qardaşlar var, iş tapa bilmir, gedir hara, iş tapa bilmir. Allah onlara halal, ruzu, bərəkət versin. Allaha an verirəm Peyğəmbər hörmətinə, bu cümənin hörmətinə. Qəribdə olanlarımızı qorusun. Qəribdə iş dalınca gedir. Allah onları qorusun inşallah. Allah bütün sürücülərimizi, maşın sürənləri qorusun inşallah. Sənə an verirəm Peyğəmbər Rasulullahın hörmətinə, ehtiramına. Allaha an verirəm bu cümə gününün hörmətinə, körpələri, cavanlarımızı, yaşlılarımızı qoru. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə, bizi imamlı dünyamızı dəyişməyə bizlərə kömək elə, qismət eylə. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə, Əbərfəz ağanın hörmətinə. Bütün zindanda qardaşlar var. Allah onların körpələrinə, ailəyinə, dustaqları ailəyinə qovuşdur. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə. Əskərlərimiz var bir dəqiqə. Allah əskərlərimizi qoru, sağ-salamat ailəsinə qovuşdur. İlahi sənə an verirəm bu cümə günün hörmətinə, qazilərimizə şəfa ver. Allah sənə an verirəm Peyğəmbər hörmətinə. Şəhidlərimizin ruhlarını şad elə, ailələrinə, qohumlarına, əqrabalarına səbir ver. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə. Əməliyyata girənlər var, komada olanlar var, əməliyyatdan sağ-salamat çıxsın, komadan sağ-salamat çıxsın. Sənə an verirəm Peyğəmbər hörmətinə. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə. Dərsə, imtahana, harasa işə imtahan verir. Allah o imtahanlardan yaxşı qiymət, əla qiymət alsın. Sənə an verirəm bu cümə günün hörmətinə, Peyğəmbər Rasulullahın hörmətinə. Bizim bu dualarımızı səhər-səhər subhdan dua eləyirik. İlahi subh namazın dualarını edirik. Bu dualarımızı bizlərdən qəbul elə. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə, bizim də günahlarımızı bağışla. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə, xanım Fatimə Zəhra hörmətinə, bizim qiyamətin günü başı aşağı eləmə, bizi başı yuxarı elə. İlahi sənə an verirəm Peyğəmbər hörmətinə, Allah bizi Peyğəmbərlə, imamlarla, xanım Fatimə Zəhra ilə qonşu qərar ver. İlahi amin.